Hamınıza salam dostlar. Bugün sizlerle birlikte oyunlar hakkında size məlumat vereceğim. Dostlar, birinci oyunda ne oynuyorsa hakkındadır. Dostlar, hem vuruş dövüş oyunu olabilir, kart oyunu oyun olabilir. Min de oyun var, futbol oyunu oynayabilir. Birinci dövüş oyunlardan başlayalım. Dostlar, dövüş oyunlar oyuna başlamadan evvel ekipman lazımdır. Bu için telefonunuz yaxşı ola pis ola bilər. Ancaq hər adamın bir evdə qulaqçığı vardır. Qulaqçığı oyun oynamadan əvvəl qulağınıza taxın. Çünki adamların səs qasmaq lazımdır. Səs qasmaq nədir? Adamların ayaq səsini eşitməkdir. Ondan sonra deyək ki, Brawl Stars'da tək hesablaşma oynayarkən heç vaxt qarşıdakı adamla dost olmayın. Çünki o sizə arxanızdan vura bilər. Mən yaşamışam da bir dəfə. Mən adam dost oldu, mən vuruşurdum. Canım az idi, arxadan vurdu. Elə adamlar vardı. Həm də siz öldükdən sonra sizi dislike emojisi bile ata bilər. Və ona adam dəhşət istəyir. Və ondan sonra deyək ki, iki hesablaşma oyunu ya da elmas kapmaca, hər hansı bir mod deyək. Ondan sonra deyək ki, sizin arkadaşınız deyək ki, çox pis oynayır. Ona dislike emojisi atmayın. Çünki o daha pis oynaya bilər. Daha pis oynaya bilər. Ona gülməli emoji atın, like atın. Ona motive ola bilər. Onlar daha yaxşı oynayar. Dostlar, deyək ki, oyunda bazı şeyler de var. Dostum, ben çok işirmişim, ne bileyim, Brawl Stars'da ne bileyim, yüzat dəyişir, Çin elmiş yüzat konumuza. Ben öyle şeyler inanmıram. Kutu atanı daha çok şey gelir. Dostum, ben hiç vaxt öyle şeyler inanmıram. Çünkü bu şansdır da. Ne bileyim, kimsenin şansı olur, açır. Dostum, ben de bir ara geçen sefer efsanevi çıxartdım. Ondan Piper çıxdı. Dostlar, yaxında Brawl Stars videosu da gələcək ya. Deməyin ki, Brawl Stars videosu hardadır. Dostlar, hamımız mobil oyun oynuyoruz. O yüzden bu videoda edirəm. Dostlar, mən nəyə baxdım YouTube'a. Gördüm, heç bir şey yoxdur mobil oyunlar haqqında. Tək ancaq PC-lər, nə bilim, kompüter üçün oyunlar videoları var. Bu yüzden sizə bu videoyu çəkirəm. Dostlar, video beğenirse beğen atın. Beğenmezseniz de dislike atabilirsiniz. Bunları demək istəyirdim. Sağ olun, salamat qalın.